Torpaqlarımızın işğaldan azaldığı uğrunda canlarının keçmiş şəhidlərimiz qürur mənbəyimiz olaraq daim xalqın diqqətində və xatirəsindədir. Bu qəhrəman vətən övladlarına bağlı hər bir şey indi xatirədir, yadigardır. Kənan Axundzadə Familoğlu, avqust ayının 2-si 1994-cü ildə Lənkəran rayon Girdəni kəndində sadə, zəhmətkeş bir ailədə dünyaya gəlib, həmişəlik olaraq məğlubiyyətə düçar etdiyimiz bədnam qonşularımızla müharibədə Lənkəran şəhəri 66 şəhid verib. Rembo ləqəbli vətən müharibəsinin döyüşçüsü, müddətdən artıq xidmət edən hərbi qulluqçu şəhid Kənan Axundzadə erməni təxribatının baş verdiyi ilk gündə sinəsini vətən üçün sifər edənlərdən olmuşdu. Bugün məhz onun 27 yaşında qismətinə şəhidlik yazılmış ad günü idi. Yaxınları, ictimaiyyət nümayəndələri, Lənkəran rayon icra hakimiyyətinin məsul şəxsləri, şəhidin dünyaya göz açdığı və bugün üç rəngli bayraqlara bürünmüş ata evində onun xatirəsinə toplanmışdı. Şəhidin valideynləri ilk dəfədir ki, bu günü onsuz qeyd edirlər, amma onlu xatirələrlə. Cənnətdəki ilk mövlüd günüdür. Kənanın cənnətdə hələ bir ki, bir yaşıdır. Çətindir, çox çətindir, bir ana üçün çox çətindir. Nədim, Kənan haqda danışmaq mənim üçün çox çətindir, ağırdır. Bir tərəfdən şərəflidir. Tərəfdən də çox ağırdır. Kənan mənə təkcə qardaş yox, həm ata olub. Bugün Kənanın cənnətdəki ilk mövlududur. Biz onun mövludunda toyunu üçünləşirdi, amma bizə qismət olmadı. Həmişə deyirdi, 27 yaşım öz toyumu qeyd edirəm. Amma qismət olmadı. Bugün məktəbimizin şəhid məzunu Kənan Axundzadənin doğum günüdür, mövlud gününə yığışmışıq. Kənan məktəbimizdə oxuduğu illər ərzində çox mehriban, sakit, vətənpərvər, yoldaşları ilə səmimi bir şagird olmuşdur. İlk gündən birinci qrupda olmuşuq. Kənan döyüşdəmiş öz şücaəti ilə, yəni, hamıdan seçilir deyə, mərdliyi ilə, belə deyim. Bir gün yəni, yadımda yəni, döyüşdən bir-iki xatirəsini danışım Kənanın sizə. Sentyabr ayının 30-u Füzulda yüksəklikdə idi postda. Gecə saat 1 radələr olardı. Erməni dəstəsi yəni, bizə tərəf hücuma keçdi. Kənan yəni orada tək bir dənə tərəfi, Kənan tək başına öz boynuna götürdü. Deyib, bu tərəfdən yəni, imkan vermərəm. Səhərə kimi Kənan bir tərəfi özü saxladı, yəni atışaraq orada döyüşərək. Yəni həmişə döyüşdə də irəlidə birinci özü gedirdi. Hamını da döyüşə ruhlandırırdı, yaxşı olar deyirdi. Allah kərimdir, bizi alacaq bu torpaqları. 2020-ci il oktyabrın 31-də Xocavəndin Qırmızı Bazar yüksəkliyində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Kənanın döyüşçü yoldaşları onun Rembo ləqəbi ilə çağırırlar. Döyüşçü yoldaşları deyirlər ki, biz sağ qalmışıqsa Kənanın sayəsində qalmışıq. Ali Baş Komandanın sərəncamı ilə tətif edildiyi Füzulinin azadlığı və vətən uğrunda Xocavəndin cəsur döyüşçü medalları ilə təltif olunub. Şəhidin xatirəli ad günü onun gülləri, çiçəklərin içindəki məzarını ziyarətlə yekunlaşdı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qurban Vidadoğlu, İlqar Mustafayev, Dünya TV.